Münafiq yalanlarını və hilələrini gizləmək üçün tez-tez and içir. Münafiq hiləbazdır, aktyor kimidir. Hər cür əxlaqsızlıq edir, yalan danışır. Yalanlarını axıra qədər davam etdirmək üçün də bütün mənfi davranışları edir. Ağlayır, qışqırır, sözü yozur. Müsəlmanlar münafiqin yalanını üzə çıxarıb yalan danışırsan deyəndə isə başqa bir oyuna əlatır. Yalan danışmadığına inandırmaq üçün Allaha and içir. Allaha and içməyin məsuliyyəti ona xatırladılanda, bu dəfə də mənə inanmırsınız, böhtan atırsınız deyə ağlamağa başlayır və sanki ona haqsızlıq edilmiş kimi davranır. Allah Tövbə surəsində münafiqlərin yalandan and içməyə vərdişə çevirdiklərini bildirir. Şeytandan Allaha sığınıram. Zərər vurmaq, küfr etmək, möminlər arasında təfriqə salmaq məqsədi ilə əvvəllər Allaha və onun peyğəmbərinə qarşı müharibə edən kimsəni gözləmək üçün məscid tikənlər və biz yaxşılıqdan başqa bir şey istəmədik deyə and içənlərin həqiqətən yalançı olmaları barədə Allah özü şahidlik edir. Tövbə surəsi 107-ci ayə. Xüsusilə də müsəlmanlar münafiqlə tək danışdığı zaman münafiq daha böyük yalanlar uyduraraq bunları digər möminlər arasında da yaymağa çalışır. Münafiqin yaddaşı çox güclü olur. Lakin yaxşılıqları, ona edilən fədakarlıqları yox, öz uydurduğu pislikləri, xəyali qəddarlıqları yadda saxlayır. Nəfsinə zidd olan hadisə ilə qarşılaşanda böhtan atmaq üçün bunları istifadə edir. Hətta müəyyən tarix göstərərək güya yalanlarını sübut etməyə çalışır. Münafiqlərdən bəhs edən Quran ayələri, müsəlmanların əvvəlcə özlərini düzəltmələri, münafiq əxlaqına bənzər xüsusiyyətlərdən çəkinmələri və münafiqlərin pisliklərini müəyyən edib onların şərindən qorunmaları baxımından böyük nemətdir.